Daş düşsün mənim başıma, nə qayırsan sən? Ay mama, məzələnirsən, biz 5 il deyə bu televizoru almışıq. Da bunun plyunkasını qopart da üstündən, nə olacaq ki? A bala, demə, cızıq düşər, nəsə olar? Onu niyə qopardırsan bala? Bəlkə ekranda nəsə oldu, bəlkə xətt düşdü. Qopartma, qaytar yapışdır yerinə. Sən Allah yaxşı, get təzədən yapışdır yerinə, yaxşı, gəl. Nə qarırsan ha bala? Nə qarıram ay mama, boşqab götürdüm, yemək yeyirəm. Ay o qonaqdan ötürdü, səndən ötürü gör. Qoy ora, o mesela köhnə boşqablar götür. Mənim təzə servis boşqabları nə götürürsən? Sən bilmirsən onu mən qonaqdan ötürü almışam. Niyə ay mama, qonaq məndən yaxşı oğlandı ki? Ay məndən razborka çürütmə ha. Qaytar qoy yerinə, sağ deyirəm, onu mən qonağa almışam. Qonaq gələndən də stolun üstə qoyulur. Nə qarırsan hə? Nə olub ay mama? Hə divan təzədir, üstünə ləkə salarsan. Görmürsən divan üzdü yanmışam. Belə dur, sərim sonra, ondan sonra otur. Hələ yerdə otur, sonra oturarsan. Yaxşı, yaxşı, sər. Sərsən Allah, sər. Ay başına dağ düşməsin. O birisi var lan, biri bunu işdə tutar. Ondan sonra təzənin ağzına sarsan. O niyə maza eləyirsən, elə hayf eləyirsən orada. Dedəm ay bezdirdin yüce məni, amma bəsdir sana, bəsdir. Anqırma, hə. Yer get arvadan, arvad alanda arvadın üstünə eşək kimi anqırarsan. Bunu mənim üstümə anqırmağına bax, ey bilirsən belə. Qoy dədən gəlsin evə, daya. Həmişə qonaqlar evə gələndə evə elə şokoladlar gəlir, çıxır ki, heç bilinmir ki, evdə belə şokolad olub. Ən yaxşı boşqablarda qonaqlar yemək yeyir. Siz də fikirlərinizi yorumlarda yazarsınız, məncə sizdə də belədir. Ən gözəl oyunları oynamaq üçün Google-a daxil olun, butulka.az yazın, qeydiyyatdan pulsuz keçin, maraqlı domino oyunu oynayın, butulka oyunu oynayın, vaxtınız əyləncəli keçsin. butulka.az.